Türkiyə ticarətin genişləndiyi Azərbaycan və Orta Asiyanın Türk Respublikalarına yeni ticarət marşrutu açır. Türkiyəyə məxsus logistika şirkəti gəmi nəqliyyatı ilə Xəzər dənizindən istifadə etməklə Orta Asiyanı Türkiyəyə birləşdirəcək. Yeni nəqliyyat marşrutu Türkiyə Xəzər xətti ilə Orta Asiyanı Türkiyəyə birbaşa bağlayacaq. İqtisadçı ekspert Xalid Kərimli deyir ki, Türkiyə, Rusiya və Orta Asiya arasında ticarət əlaqələrinin artırılması üçün böyük potensial var. Bu şəkildə bu ölkələr arasında ticarət əlaqələrinin mümkün yaxşılaşdırılması həm də Azərbaycan istehlakçısı üçün olduqca əhəmiyyətlidir. Biz bilirik ki, bu baxımdan həm Azərbaycanın Türkiyə ilə əlaqələrinin yaxşılaşdırılması və həm də Azərbaycanın nəqliyyat xabı kimi mövqeyinin yaxşılaşdırılması baxımından Xəzər dənizi üzərindən həm Mərkəz Asiya ölkələri, Türk ölkələri ilə, həm də Çinlə ticarətin təşkili iqtisadi baxımdan da əhəmiyyətlidir. Yeni marşrut Türkiyə, Rusiya və Orta Asiya bazarları arasında daha ucuz başa gələn müntəzəm konteyner daşınması vasitəsilə ticarət həcminin yüksəlməsini təmin edəcək. İqtisadçı ekspert Eyyub Kərimli deyir ki, bu Türkiyə, Rusiya və Orta Asiya bazarları arasındakı ticarət həcmini artıracaq. Məsələlər ondan ibarətdir ki, Respublikamızın nəqliyyat potensialı daha da güclənəcək, tranzit potensialı daha da güclənəcək və Azərbaycan artıq nəqliyyat qovşağı və xab kimi imkanlarını daha da genişləndirəcək. Bu, həmçinin daşınan yüklərin qiymətlərinə əhəmiyyətli təsirini göstərəcək. Birdən çox nəqliyyat gəmisindən istifadə edəcək yeni xət əsasən sənaye maşınlarını, inşaat materiallarını, tekstil məhsullarını, kosmetika və mərmər kimi məhsulları daşıyacaq. Yeni dəniz marşrutunun açılması bu bazarlarda fəaliyyət göstərən şirkətlər üçün mühüm üstünlüyü təmin edəcək. Xatırladaq ki, hazırda Avropadan Asiyaya Bakı-Tiblis-Qars dəmir yol xətti fəaliyyət göstərir. Həmçinin Çin, Orta Asiya, Xəzər dənizi və Qara dəniz hövzələri və Avropa ölkələri arasında yük daşımaları dövriyyəsini təmin etmək üçün Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutu yaradılıb. Hazırda bu marşrutun potensialından Türkiyə, Azərbaycan, Orta Asiya ölkələri və digərləri istifadə edir. Nilufər Səlim, Space Xəbər.